Athletics World Taekwondo Championship. We honor. Bugün paytaxtımızda taekwondo üzrə dünya çempionatına start verilib. Dünya Taekwondo Federasiyasının 50, Ulu Öndər Heydər Əliyevin isə 100 illiyinə təsadüf edən mundialda 145 ölkənin idmançıları qüvvələrini sınayırlar. Öz gücünü alovlandır şuarı altında təşkil olunan taekwondo üzrə dünya çempionatının açılış mərasimində Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iştirak ediblər. Bakı Kristal Zalında keçirilən tədbirdə əvvəlcə bayraqların paradı olub. Daha sonra Azərbaycan dövlət bayrağı səhnəyə gətirilib və dövlət himni səsləndirilib. Tədbirin davamında Dünya Taekwondo Federasiyasının prezidenti Çung Vun Chu və Azərbaycan Taekwondo Federasiyasının prezidenti Kemaləddin Heydarov çıxış edərək yarış iştirakçılarını salamlayıblar. Qeyd edək ki, Bakıda keçiriləcək mundialda dünya çempionu olacaq idmançı aktivinə 140 reyting xalı əlavə edəcək. Ümumən isə yarışda 145 ölkədən 949 taekwondoçu 16 çəki dərəcəsində mübarizə aparır.